Yeni Azərbaycan Partiyası Nəsim rayon təşkilatı gənclərdə görüş təşkil edib. Modern İnkişaf və Ailə Təşkilatının təşəbbüsü ilə Prezident İlham Əliyevə dəstək mövzusunda tədbir keçirilib. Kənd Təsərrüfatı Naziri İsmət Abbasov Bərdədə vətəndaşların qəbulunu keçirib. Nazir həmçinin rayonun Metri kəndində fəaliyyət göstərən heyvandarlıq kompleksində də olub. Bərdə rayonunda prezident seçkilərinə ciddi hazırlıq görülüb. 93 saylı Bərdə seçki idarəsi üzrə 52 məntəqədə 42.320 seçici qeydə alınıb. Bugün Yeni Azərbaycan Partiyası Nəsim rayon təşkilatı Hakim Partiyanın prezidentliyə namizədi Cənab İlham Əliyevin təbliğat və təşkilat kampaniyası çərçivəsində ilk dəfə səs verəcək gənclərə görüş keçirib. Yeni Azərbaycan Partiyası Nəsim rayon təşkilatı Gənclər Birliyinin sədri Sərraf Hüseynov deyib ki, 9 oktyabrda verəcəyimiz qərar birbaşa Azərbaycan taleyini, özümüzün və övladlarımızın gələcəyini müəyyən edəcək. Bildirilib ki, insanların öz müqəddəratını və növbəti 5 ili etibar edəcəyi namizəd artıq məlumdur. Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin sədri Seymur Orucov isə diqqətə çatdırıb ki, bugün Hakim Partiyanın Gənclər Birliyi Azərbaycanın ən böyük, güclü gənclər təşkilatıdır. O deyib ki, son illər Hakim Partiyanın Gənclər Birliyi fəaliyyətində yenişlər həyata keçirir, yeni layihələrə çıxış edir, gənclərlə fəal iş aparır. Seymur Orucov gəncləri 9 oktyabrda müəyyən olmuş seçki məntəqələrinə gələrək cənab prezidentimizə səs verməyə çağırıb. Daha sonra Hakim Partiyanın Gənclər Birliyinin sədri Mavini Ramin Məmmədov bildirib ki, hər kəs bir mənalı olaraq seçkilərə gəlməli və Azərbaycanın növbəti 5 il üçün də qələbəsini təmin etməlidir. Seçmək və seçilmək hər bir vətəndaş dövlətimiz üçün bayramdır. Yeni Azərbaycan Partiyası Nəsim rayon təşkilatının sədri Məlahat İbramqızı isə deyib ki, artıq bizləri qələbədən 4 gün vaxt ayırır. Diqqətə çatdırılıb ki, bugün Azərbaycan gəncinin bütün sahələrdə fəallığı göz qabağındadır. Görüşə bədi hissəli yekun vurulub. Ceyhun Rasimoğlu, Orxan Azizadə, Səs TV. Bugün Modern İnkişaf və Ailə Təşkilatının təşəbbüsü ilə Prezident seçkiləri ilə əlaqədar İlham Əliyevə dəstək mövzusunda tədbir keçirilib. Tədbirdə Yeni Azərbaycan Partiyasının rayon təşkilatlarının Qadınlar Şurasının sədrləri, QYT nümayəndələri, fəal qadınlar iştirak ediblər. Tədbir xalq artisti İlhamə Quliyevanın İlhamla Azərbaycan adlı mahnısına çəkilən klipin nümayişi ilə başlanıb. Tədbiri giriş sözü ilə açan Yeni Azərbaycan Partiyasının Nəsimi rayon İdarə Heyətinin üzvü Modern İnkişaf və Ailə Təşkilatının sədri Zərifə Quliyeva bildirib ki, 1991-93-cü illərdə ölkəmiz üçün çox ağır bir dövr idi. Onun sözlərinə görə, xalqın təkidi ilə ümumilli lider Heydər Əliyevin hakimiyyətə gəlməsi ölkədəki özbaşınalığa, hərcmərcliyə son qoydu. Heydər Əliyevin siyasi dialogiyası, ayağının surətdə keçən bugünkü tədbirimiz möhtərəm prezidentimiz İlham Əliyevə həsr olunur. Yəni, mən tarixdə balaca bir səyahət elədim, amma bu günümüz bizim reallıq göz qabağındadır. Son 10 ildə bizim möhtərəm prezidentimizin gördüyü işlər daima xalqın qarşısında o həm görür bu işləri, həm hesabatını görür. Yeni Azərbaycan Partiyasının Siyasi Şurasının üzvü, Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədr müavini Sədaqət Qəhrəmanova vurgulayıb ki, ölkəmizdə ailə institutu inkişaf edir. Ölkə başçısının ailə problemlərinin həll edilməsi istiqamətində görülən işlər haqqında danışan Sədaqət Qəhrəmanova vurgulayıb ki, bu istiqamətdə bir sıra qanunlar qəbul olunub, sərəncamlar verilib. Azərbaycanın belə bir rayonu yoxdur ki, mən orada olmayayım. Artıq rayonun özü yox, kəndlərinə gedirik. İnanın ki, Azərbaycan, yəni Bakıdan hansısa bir rayon mərkəzinə gedirsənsə, Bakı ilə o rayon mərkəzində mən fərq görə bilmirəm. Gözəl otellər, yəni Qarabağa bütün şəraitlər,
gözəl xiyabanlar, çox yüksək inkişaf, insanların əhval ruhiyyəsi və bugünləri infrastrukturun çox güclü inkişaf eləməsi. Baxın, İlham Əliyev nə qədər rayonlarda oldu? Su, qaz, işıq xətlərinin yeniləşməsi, təkcə rayon mərkəzlərində yox kəndlərə, kəndlərə yolların çəkilməsi. Bugün, deməli, avqust ayında mən Yardımlı rayonuna getdim və Yardımlı rayonuna bir ucqar kəndinə apardılar məni. İnanın ki, çox gözəl asfalti yox və mən o kəndə getdim, gözəl məktəb, gözəl tip ocağı, o qədər özümü xoşbəxt hiss elədim ki, ürəyim riqqətə gəldi və orada insanların bizə yanaşması, bizlə belə görüşməsi, sualların verilməsi, o qədər böyük maraq var idi ki bu insanlarda. Doğrudan da baxırsan ki, Azərbaycan təkcə Bakıda yox, Azərbaycan onun bütün kəndlərində, kəsəklərində inkişaf eləyir. Daha sonra xalq artisti İlhamə Quliyeva da ölkə başçısının mədəniyyət sahəsinə göstərdiyi diqqətdən danışıb və hər kəsi Yeni Azərbaycan Partiyasının irəli sürdüyü namizədə İlham Əliyevə səs verməyə çağırıb. Nailə İbrahim qızı, Şiraslan Vəliyev, Səs TV. Kənd Təsərrüfatı Naziri İsmət Abbasov Bərdədə vətəndaşların qəbulunu keçirib. Sakinlərin problemləri ilə maraqlanan Nazir Bərdənin Mehdili kəndində fəaliyyət göstərən heyvandarlıq kompleksində dolub. Nazir İsmət Abbasov Ağdam, Ağcabədi, Tərtər, Beyləqan, İmişli, Füzuli, Laçın və Xocavənd rayonundan ümumilikdə 60-dan çox vətəndaşı qəbul edib. Sakinlərin Nazirə ünvanladığı bəzi problemlər yerindəcə həll edilib. Görüşdə Kənd Təsərrüfatı Nazirliyi ilə birlikdə qurumun tabiliyində olan idarə və təşkilatların rəhbərləri də iştirak edib. Biz artıq neçə aylardır ki, biz Azərbaycanın müxtəlif bölgələrində vətəndaşları qəbul edirik və bugün də Bərdə rayonunda 9 rayonun əlaqədar rayonları biz burada vətəndaşları qəbul elədik. Əsas bugünləri qəbul olunanların demək olar ki, xahişləri, istəkləri yerinə yetirildi. Qəbuldan sonra Nazir Bərdənin Mehdili kəndində fəaliyyət göstərən 1521 başlıq heyvandarlıq kompleksində olub. Burada heyvanların saxlanması üçün quraşdırılan müasir avadanlıqlara baxış keçirib. Görüşdə Nazir qeyd edib ki, payız mövsümündə Respublikaya yenidən cins malqaranın gətirilməsi üçün hazırlıq prosesi tam başa çatdırılıb. İlin sonuna qədər ölkəmizə damazlıq üçün gətirilən cins damazlıq bölgənin iqlim şəraitinə uyğunlaşdırılacaq. Ümumiyyətdə 1521 baş heyvan var idi. Ondan 1087-sini Agralizm Sənimdar Cəmiyyəti tərəfindən gətirilmiş heyvanlardır. Bu il, bəli, hələ ilin sonuna qədər 3016 baş heyvan gələcəkdir. Artıq onların da alıcıları mövcuddur. Siz bilirsiniz ki, orada da baxdınız, həm Holstein Fries gələcəkdir. Bu, deməli, südlükdür əsasən. Bir də ki, Fransadan Şaroli ətlik olan cinslər də gələcək. Orada biz baxış keçirdik. Bir sözlə, ilin sonuna qədər 3016 başın artıq müqaviləsi bağlanmışdır, gətiriləcəkdir. Onlar yay aylarında məqsədə uyğun sayılmır ki, gəlinməsi. Ona görə sərin havalarda, soyuq havalarda gətirilir. Nazir son günlər Respublika ərazisində malqara arasında geniş yayılan bünyevirus xəstəliyinin qarşısının alınması barədə təxirə salınmaz işlərin aparıldığını da vurğulayıb. O bildirib ki, xəstəliyin qarşısının alınması üçün ölkə rəhbərliyinin göstərişi ilə baytarlıq tədbirlərinin keçirilməsinə 350 min manat vəsait ayrılıb. Nazir onu da qeyd edib ki, xəstəliklərin qarşısının alındığı bir neçə heyvandarlıq təsərrüfatlarına baş çəkib, vəziyyətlə yerində tanış olub. Jalə Bayramlı, Şamxal Cəlloğlu, Fəzail Səfərov, Səs TV. Bərdə rayonunda prezident seçkilərinə ciddi hazırlıq görülüb. Bütün məntəqələr lazımı avadanlıqlarla təmin edilib. 93 saylı Bərdə seçki dairəsi üzrə 52 məntəqədə 42.320 seçici qeyd alınıb. Məntəqələrə 180 səs verən kabinəsi, 11 məntəqədə isə web kamera quraşdırılıb və məntəqələr lazımı avadanlıqla təmin edilib. Mərkəz seçki komissiyası tərəfindən verilən avadanlıqlar dairə seçki komissiyası tərəfindən məntəqəmizə tam verilib. Generator, gördüyünüz kimi kabinalarımız, sessiz löfəmiz hamısı verilibdir. Tam hazırıq. Bildişlərimiz də demək olar ki, 90%-92% paylanılıb. Bir gün axşam üstü nəzərimizdədir ki, qutaraq. Seçki zamanı barmağı işarələyən ultrabənövşəyə lampalardan da istifadə olunacaq. 243 yerli və xarici müşahidəçi seçkiyə nəzarət edəcək. Yataq xəstəsi olan vətəndaşlar da nəzərə alınıb. Onlar daşınan qutlar da səs verəcəklər. Hal-hazırda Bərdə rayonunda seçkilərin şəffaf və demokratik keçirilməsi üçün bütün şəraitlər yaradılıbdır.
Yolu uzaq olan seçicilərin seçkidə iştirakını təmin etmək üçün nəqliyyat vasitələri ayrılıb. Jalə Bayramlı, Şamxal Cəlloğlu, Fəzali Səfərov, Səs TV.